Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun övladlarına aid olduğu iddia edilən daha bir neçə villanın peyk görüntüləri yayılıb. Yeni Sabah AS xəbər verir ki, bununla bağlı məlumat sosial şəbəkələrdə paylaşılıb. Bildirilir ki, villaların ikisi Gənclikdə Milyonçular məhəlləsində, biri isə Nardaranda yerləşir. Milyonçular məhəlləsində yerləşən yanaşı villaların sahəsi 2,966 küm və 3,898 kümdir. Nardaranda yerləşən dənizə açılan villanın sahəsi isə 11,872 kümdir. Qeyd edək ki, DTX Naxçıvanda antikorrupsiya əməliyyatları aparır. İndiyə qədər 100 milyonlarla manat həcmində korrupsiya faktı üzə çıxarılıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.